Hər çağınız şən olsun. Gənclər və özünü gənc hiss eləyən hər bir kəs. Klubumuzda bu dəfə mövzu poeziyadır. Poeziya bildiyimiz kimi öncə həyat, daha sonra incəsənətdir. Poeziya həyatın çırağıdır. Poeziya hər bir istedadın daxil alovudur. Bu dəfə qonaqlarımız poeziya ustalarıdır. İlk qonağımız Azərbaycan Yazıçılar Birliyinin üzvü, Ay İşığı Ədəbi Məclisinin sədri, şair, publisist Ramiz Qusarçaylı. Xoş gəlmisiniz və eyni zamanda digər qonağımız isə şair Habil Rızanurdu. Siz də xoş gəlmisiniz. Bunlarla bərabər bu günləri bizim auditoriyamızda gənc şairlərimiz, şairliyə, şeiriyyata həvəsli gənclərimiz əyləşiblər. Həm onlar üçün, həm də əziz tamaşaçılarımız, şeiriyyata, şairliyə həvəsli tamaşaçılarımız sizin üçün bir fürsətdir. Bu günləri bu şairlərimizdən çox şey öyrənə bilərik. Ramiz bəy, belə başlayaq mövzuya. Hər bir şair poeziyaya bir prizmadan baxır. Poeziya onlar üçün müxtəlifdir. Bəs sizin üçün nədir poeziya? Əvvəli sizin bu verilişi salamlayıram. Gənclər Klubu adlı bir veriliş doğrudan da bugün hamımıza, həm mənə baxımdan, həm mədəni düşüncələrin simvolu baxımından çox lazımdır. Çünki bizim gənclərimizin mədəniyyət, insanət, ümumiyyətlə ədəbiyyat sahəsindəki uğurlarını bizim xalqımıza, bizi izləyən hər bir kəsə tanıtma baxımından bu verilişin önəmi, əhəmiyyət çox böyükdür. Və mən sizi daha böyük uğurlar qazanmışsınız, daha böyük uğurlar qazanmağa sizi səsləyirəm və əminəm ki, doğrudan da sizin potensial, sizin istedad və bizim bu Qafqaz TV-nin gözəl bu dekorasiyanı tutmuş bütün aurası bu gənclərin təbliğinə, tərənnümünə geniş imkan yaradır. Çox sağ olun, təşəkkür edirik. Poeziya, siz çox gözəl başlanğıc verdiniz. Hələ poeziya gənclik, gənclik poeziya vəhdətdə olan bir məfhumdur. Əslində, şeir nəyə xidmətləyir? Şeir insan ürəyinin, özü də bu müasir 20-ci əsr insanının ürəyinin bulandığı, yorulduğu, bezdiyi, mübarizələrdə, çəkişmələrdə, hardasa yaxşı mənada, bu can atmalarında poeziya harasa bir süzgəc rolunu oynayır. Poeziya böyük mədəniyyət hadisəsidir, bilirik. Ancaq poeziyanın xidmətləri var, onun yaranma səbəbləri var, onun yaşam tərzləri var. Ümumiyyətlə, poeziyanın bütün bir mənzərəsi var. O mənzərəyə girəndə görürsən doğrudan da, həm sevinirsən ki, o boyda mənzərənin bir ilməsi də sənsən, bir naxşı sənsən, həm də o ağırlıq var. Poeziyanın yükü adamın çiyninə elə hopur ki, adamı xıncım-xıncım əzir, doğrayır, tökür. Və sən elə bir istəyə sahibi olmalısan ki, elə bir şəxsiyyətə malik olmalısan ki, elə bir əzimkar səndə bir əmək, bir harisi mübariz olmalıdır ki, sən o misraların, o boy verən o duyğuların içindən boylanıb, həm özvi, həm poeziyanı, həm də oxucuları bir gözəl aura saxlaya biləsən. Bəli. Və bugün bu gənclərin də, mən tanıdığım gənclərin də, yanımda əyləşən bizim gözəl şairimiz Habil Rıza Nurun da, Sərbəz Sərvərin də, bizim bu Amilin də, bu gənclərin də hamısının içindəki mənim dediyim bir arzudur, bir həvəsdir hardasa və xoşbəxt o şairdir ki, özümdən şeir oxumaq yox deyir, örək kəsdim, arıtdım, sözsüz sərib qurutdum, bir misal unutdum, içimdə bala müldü. Yəni, şeir bu qədər müqəddəs bir varlıdır ki, sən gərək o, içindəki yaralı, belə deyək də, natamam ola bilər, day dura-dura yıxıla bilər, gəzə bilməyən ola bilər, ayaq aça bilməyən ola bilər, yarınçı ölə bilər, ola bilər. Yəni, o duyğuları şeirlər bütövləşdirib, özə çıxara biləsən, yaşada biləsən. Bəli. Tabil bəy, sizin nə fikirləriniz maraqlıdır? Poeziya sizin üçün nə deməkdir? İzləyiciləri salamlayıram. Yaracı heyətə bir təşəkkürümü bildirirəm. Poeziya ümumiyyətlə bir çanağın içinə yığıb saxlanacaq bir şey deyil. Ümum bəşəri bir şey. Yəni, necə Füzuli dünyanın hər yerində Füzulidir, Nizami dünyanın hər bir küncündə Nizamidir. Necə ki, bizdə Shakespeare, necə qarşılayırıq onu şair kimi tanıyırıq, Yesinin olsun, Shakespeare olsun, digər və ilaxır. Poeziya elə bir şeydir ki, biz bunu enerji olaraq insanlara nəyisə ötürməyə çalışırıq.
Hər bir insanın içində deyirlər bu bir enerji enerjisi var ki biz onu Bəli. biri onu fokusyorluq alır, insanlara belə bir enerji götürür. Biri insanlara musiqi, müğənniliyə edir. İçində bir enerji var, bir his var. İnsanlara çığırır. Bəzən biz bunu hiss eləyə bilmirik. Şairlər də şiir dilində çığırır. Bunu poeziyaya çevirir, bunu bir sənət əsərinə gətirir. Hətta bəzən olur ki, bunu yadigar olaraq illərdən illərə ötürə bilir. Poeziya dərindir. Yəni ədəbiyyatda belə bir mövhumat var ki, insan üzgüçülük kimi bir şeydir. Yəni suyun dibinə də gedə bilməlisən, bəzən üzə də çıxa bilməlisən. Ədəbiyyat bir növ bizim üçün bu rolu oynayır. Biz bəzən fikrin dərinliyinə gedirik, bəzən üzə çıxırıq, kiminsə neysə başa salmağa çalışırıq. Ədəbiyyat yəni kimi şeylərdən ibarətdir, hələ ki mənə görə. Və hələ ki gəncəm, axtarışdayam, araşdırıram, görüm hara qədər gedə bilirəm. Təşəkkür edirik. Gözəl fikirləri idi. Ramiz bəy, necə oldu şair oldunuz? Məsələn, ilk şeiriniz hansı oldu? O şeiri yazdıqda siz hansı hissləri keçirdiniz? Yadımdadır ki, harasa ibtidai sinifdə oxuyanda, 3-də 4-də oxuyanda üzümə qafiyələr pıçıldayırdım. Yəni qafiyə sözlər quraşdırırdım, belə deyək də. İndi də onsuz da şeir yazandan 90% quraşdırır da. Bir var anadan şair doğulmaq şair var, bir də var şeir yazan var da. Mən var şair deyil, şeir yazırdım. Göndərdim Sovetlər Birliyi dönəmində qəzetlər vardı, Azərbaycan Pioneri qəzeti vardı, Pioner jurnalı vardı. Şeirlər göndərirdim və o qəzetdən jurnalda mənə məktub gəlirdi. Məktub gəlirdi ki, şeirin çox zəifdir, bayağıdır, təkrardır, belə mən sevinirdim. Ki, mənə məktub gəlib, mənim şeirimi adını çəkən var, Bakıda mənim şeirimi oxuyublar. Nietzsche-nin bir sözü var, deyir, hər doğulan deyir, insan deyil, insan olmaq üçün materialdır. Bir söz var da. Yəni, hər insan doğulanda da heç kim deməz ki, mən idmançı olacağım, tutaq ki, şair olacağım, harisa mühəndis, müəllim, belə. O həyat özü sənin içindəki istəyət var da, uruşuyum var da, o səni çəkib aparır. Ancaq mən nə demək istəyirəm? Hər bir insan doğulduqdan sonra ilk dəfə iməkləyəndə təbii ki, torpağın üstündə sürünür, yeriməyə çalışır və yıxılı durur. Onun ağzına, dudağına ilk dəfə toxunan torpaq var. Bizim torpaq Allaha şükür, o qədər zəngin torpaqdır ki, o torpağı qoxlaya bilən insan, o torpağın nəfəsini çəkə bilən insan, harasa bir göy otun çalınmasındakı ətri duya bilən insan, hətta quru qarağacları qoruyub töklə qabıqlarının ətrini duya bilən insan, istərsə görürsən ki, bunun içindəki o poeziya rüşeyimlərini, o yaradıcılıq harasa şeir deyilən məhfum var da, o qafiyəli şəkildə fikirləri, düşüncələri yığır bir yerə, səni özün də bilmədən çəkib sənə aparır və gəl görürsən ki, bir şeirin çıxır, iki şeirin çıxır, qəzetdə çap olunmuşsan, kitabın çıxır, mahnılar yazılır sözlərinə və deyirsən, həmən şairəm. Ancaq onun prosesləri hələ heç kim Füzulinin özü də aça bilmir ki, necə oldu, şair oldu. O bir aşıqların bir sözü var. Dastan başlamışdan deyərdilər ki, deyir, deyib saç çalmağa başlayardılar. Yəni, deyir deyən bir qüvvə var da, bütün şairlərin qulağına deyir, ya Tanrı deyir, Tanrının pıçıltıları var, Tanrının istiqaməti var. Yəni, o deyir deyibsə sənə dövə deyəcəksən. Niyə məhz Qusar çaylı? Yəni, bu təxəllüsü necə oldu qazandınız? Mən 8 sene bitirib Bakıda oxumuşam. Fizikoloji təmayüllü məktəbdə Bakıda oxumuşam. Təbii ki, mən 8-ci sinifdə artıq mənim şeirim Şəfəq qəzetə çap olunmuşdu. Mənim şeirlərim haqqında müəyyən şairlərin məktubları, fikirləri var idi. Mən Bakıya artıq harasa şair kimi yox. Yəni o namizəd deyək də, biraz hazır getmişdim. Yəni bilirdim, Bakıda ədəbi birliklər olur, ədəbi dərnəklər olur. Bugünkü mənim Qubada yaratdığım, bugünkü deyəndə 25 ildən çox tarixi var da. Ayşədən Mərsinin də kökü oradan gəlir, çünki mən məktəbi keçmişdim. Bəlkə bir suala biraz, mən əvvəldən cavab verdim. Bəlkə o sual nasıl olacaq idi bugün bizə. O tədbirlərin birinə getdim, şeir oxudum ədəbi birliklərin birində. Söhrab Tahir bizim ədəbi birliyin sədri idi, xalq şairi. Hansı ki, çox böyük şairdir. Deyir, azad qardaşım var, onunla xoşam. Mən gələ sahili, sahilə qoşam. İki bölünməkdən elə qorxmuşam. Çöpü də ikiyə bölmərəm daha, deyən Söhrab Tahir. Həm yeri gəlmişkən, bayaq ki, o şairli basılı, o bir əlavə edəliyim, onun sözü deyirdi ki, şair öz xalqının alnı xınalı quzusudur.
Xalq istədiyi vaxt o şairi qurban verə bilər. Ya şair həm də budur. Ya şair olmaq istəyirsənsə, o sənin qabağında onu sən görməlisən. Hazır olmalısan. Hazır olmalısan. Deyir, şair iki yerdə görkür. Bir kürsüdə, bir də dar ağacında. Şair ən çox görüldüyü yerlər oradır. Şeirlər oxudum həmin ədəbi məclisdə və sonra öyrəndim ki, Yazılar Birliyində şeir bölməsi var. Şeir bölməsinə də Azərbaycanın xalq şairi, böyük şair. Döydü yağış məni, döydü qar məni, minsən bir qarışıq aparar məni, deyən Osman Sərvəlli. Güc pələngin biləyində, pəhləvanın dizindədir. Hər kim 100 il yaşamasa, günah onun özündə, deyən Osman Sərvəlli. O şeir bölməsinin sədridir, gəldim. Şeirləri ona oxudum, bəyəndi. Qazax zonasında, Toruz zonasında şairə adətən aşıq deyirlər. Mənə demədi, yaxşı şairsin. Dedi ki, bala, aşıq olmağına aşıqsan. Təxəllüsün nədir? Təxəllüsüm yoxdur. Təxəllüs oradan yarandı. Dedi, harasındır Qubalıyam? Ramiz Qubalı. Yox, nəsə səslənmir. Dedim, Şah Dağı var. Dedi, yox, Tacirdin Şah Dağlı var. Dedim, Qudyalçay axı. Dedim, Murad Qudyalçaylı var. Belə. Dedim, da bir də Qusar çayı qaldı, bir də dərin dərə, bir də Qızıl qaya. Dedim, tapdım. Ramiz Qusar çaylı. Kim bir dəfə oxusa, yadda qalacaqsan. Bəli. Bu gün də o imzana gəlib sizin qarşınızdayam. Doğrudan da maraqlı hadisələr olub, baş verib. Habil bəy, yaradıcılığa başladığınız ilk dövrlərdə sizə yardım edən, stimul verən kimsə vardı mı? İlk öncə bunu deyim ki, belə bir deyim var ki, insanın daxilindəki ali təfəkkürü oyatmaq üçün ona ya çox möhkəmdən kədərlənmək lazım gəlir, ya da həqiqətən ağlaya biləcək qədər sevinmək. Bu insanın içində nələrsə oyatmağa çalışır. Mən gənclik dövrlərimdə şeir yazmağa, yəni çox Ramiz mən demişkən, çox uşaq yaşlarıma deyil də yetkinlik yaşlarım idi, artıq keçid dövrü idi. Dərin bir depresiya keçirmişdim. Və bu məndə artıq insanları, yəni öz sadə dilinə başa sala bilmirdim. Bəzən tək qalanda özüm-özümü danışmağa başlayırdım. Sonra o danışmaqları Ramiz Məmin sözü olmasın, qafiyəli şəkildə qurmağa başladım və belə-belə şiir yazdım. Sonra Facebook vasitəsilə, sosial şəbəkə vasitəsilə, yəni dostlar yönləndirilər ki, belə bir şey var. Heç maraqlında olan adam deyildim. Ramiz Məmin axtarıb tapdım. Ramiz Məmin də bölüşməyə başladım. Elə sosial şəbəkə, heç şəxsi tanışlığımız yox idi. Bir dəfə Xaçmazda bir tədbir var idi. Tədbirdə ilk dəfə şiir deyəndə Ramiz Məmin sağ olsun tədbirin sonunda çağırdı məni yanına. Dedi, sən mənim yanımda dayan, yaxşı olacaq. Elə o vaxtdan Ramiz Məmin sağ olsun ilk kitabımın ön söz yazarı da Ramiz Məmin idi. Onu xatırladıram, mən onu heç vaxt itirmərəm ki, Ramiz Məmin o zaman sağlamlığa bağlı bir balaca problemi var idi. Yəni, həmin vəziyyətdə elə bir halda idi ki, gördüm Ramiz Məmin mənim üçün ön sözü yazıb hazırlayıb artıq. Kitabın Əfsanələr Yalandır şeirlər kitabı idi. Ramiz Məmin o şeirlər kitabının ön sözü yazarı idi. Həm də məni o kitabı, yəni ki, sənin üçün vaxt, sən bir bu addımı at deyə biləcək ilk adamlardan biri idi. Və hələ ki, gedir. Yaxşıdır. Demək, Ramiz bəy sizin üçün birbaşa dəstək olun. Bizə maraqlıdır, gənclər, varmı suallarınız? Amil Bəxtiyar, yəni həm aşıq üslubunda şeirlər və digər üslubda, həm də yəni aşıq saz ifaçılığım var. Ramiz müəllimin yanında həqiqətən poeziyadan tanışmaq ola bilər, biraz təvəzzükarlıqdan kənar kimi görsənsin. Amma belə ustadlar yanında biz də onlardan bəhrələnməliyik, öyrənməliyik. İlk sualım, yəni bir qədər klassik, yəni üslublu şeirlərdən, üslub deməzdim, yəni çağdaş ədəbiyyatın əsas belə deyək, tələbləri nədir? Biz daha çox nələrə diqqət eləməliyik? Hansı motivli şeylərə daha çox ehtiyac var? Yəni, sualım budur. Gec gələrəm kənd yolları, giləylənər toz dilində, kol dibindən qız bənişə, səslər mən naz dilində, gör buludun əli harda, çiçək açar su damlarda, yaşlı səsli adamlarda, təbiətin yaz dilində, nə xırman bir, nə dən birdi, döyən min-min bədən birdir, mən hadim vətən birdir. İki də araz dilində, üçü deyil, beşi deyil, haqdan dönən kişi deyil. Hər oğlun işi deyil, gəl oxuyaq saz dilində.
Əslində şeiri hələ saz dilində yazmaq lazımdır. Sazın içində nə var? Sazın içində vətənpərvərlik var, sevgi var, dastanlar var, məhəbbət var, bütün Azərbaycan var, Dərbənddən Məhəmməd Tağı Qumru var, Təbrizdən Şəhriyar var, Borçalıdan Zəlimxan var, Türkiyədə Dadaoğlu var, Qaraca oğlan var, Yunus Əmrə var. Yəni sazın dili çox böyükdür və saz dilində yaz. Dərdimi yazan olaydı adlı şeirlər kitabından mən öz şeir kitabımda bu yaxın zamanlarda çap olundu. Ondan istəyərdim bir cərailə oxuyum. Deyir, elə hey qatma qarışıq, yuxumu yozan olaydı, divanələr sırasına məni də yazan olaydı. Dədəm Qorqud, yatma, oyan, varmı qopuzundan doyan, dərdlərimə boy boylayan sənin tək ozan olaydı. Yəni, burada əsas vurğulamaq istədiyim nədir? O, xalqın soy kökünə bağlılıq, qədim aşıq ənənəsi bizim Dədə Qorquddan, xalq yaradıcılığından gələn bir ənənədir və müasir dövrdə də, belə desək, aşıq yaradıcılığı həqiqətən bir qədər inkişafa uyğun, daha yüksək inkişafından hal-hazırda bir çox sənətçilər tərəfindən indi də belə desək, saz öz unikallığını qoruyub saxlayır. Ona görə ki, o birbaşa xalqın milli ruhundan, mənəvi dəyərlərindən süzülüb gəlir. Yəni, bu mənada insan mühitdə formalaşır. Məsələn, bayaq Ramiz müəllim gözəl vurğuladı sizin sualınızı ki, yəni bir gülün açmağı kimidir, yəni poeziyaya, yaradıcılığa gəlmək. Yəni belə desək, bu ixtiyari bir şey var, biri də var qeyri-ixtiyari. Bəzən Ramiz müəllim fikrimi təsdiqləyər. Məsələn, görürsən, şeir yazmaq istəsən belə, baxırsan nəsə, elə bir sən istəsən belə, amma ürəkdən, qəlbdən gəlmir. Amma elə vaxt olur, o şeirin gəlməyi vaxta, zamana bağlı deyil. Şeir yazmaq qeyri-ixtiyari bir şeydir. Sərvinaz Sərvər, Aşıq Ədəb Məclisin üzvü, həm də Azərbaycan Dili və Ədəbiyyatı müəlliməsi. Əslində, Ramiz müəllim bayaq qeyd elədi ki, mən kiçik yaşlarımdan, haradasa 4-5-ci siniflərdən taliyə məni Ramiz müəllimlə görüşdürüb və Aşıq Ədəb Məclisinin demək olar ki, hər məclisində iştirak edəməyə şansı gətirib. Bu da məni sanki bir, siz əvvəl də sual verdiniz, poeziya nədir? Sanki məni bir poeziyanın içində böyüməyə, özümü orada tapmağa, tanımağa sövq elədi. Çünki bizim bu məclislərimizdə həm Ramiz müəllimin özü, həm Bakıdan olan böyük şairlərimiz, mən onlarla ta uşaqlıqdan onların sözlərini dinləyib, şeirlərini dinləyib, iradlarını sevə-sevə dinləyib, müəyyən bir mərhələyə gəlib çatmışıq. Bir şeir oxumaq istəyirəm, çox danışmadan, buyurun. Çünki şairin sözü şeirindən onun daha gözəldir. Onun şeirində, onun... Bəli, buyurun. Dünya 5 gün deyil, qardaş, gözündən böyüyür dünya. Sətir sətir, fəsil fəsil, illərə bölünür dünya. Qan rəngi də qırmızıdır, can rəngi də qırmızıdır. Yalan rəngi qırmızıdır, rənglərə bölünür dünya. Kiçildib bizi itirir, ürək-ürək dərd bitirir. Vətən-vətən sədd çəkilib, tinlərə bölünür dünya. Çin-çin yığıb talanları, dərsdən ibrət alanları, tez unudub olanları, sirlərə bölünür dünya. Keçib bir-bir əməlindən, heç bilmirsən əvəlindən, hörüb səni öz əlində, millərə bölünür dünya. Ucalıb göylərə dəyir, göyləri yerlərə əyir, adama lap gəl-gəl deyir, nə gözəl görünür dünya. Təşəkkür edirik. Çox sağ olun. Maraqlıdır. Ən çox hansı şairlərin hansı şeirlərini sevirsiniz, əzbərləyirsiniz? Bax, bunu da bilmək istəyərdi. Buyurun, hələ sizinlə başlayaq. Salam, hər vaxtınız xeyir olsun. Mən Qasımov Musa. Hal-hazırda 2 ildir şeiriyyatla məşğulam, poeziyayla məşğulam. Və mənim də ədəbiyyatda sevdiyim şairlər var. Bu şairlər əsasən lirik şairlərdir. Məsələn, Bəxtiyar Vahabzadə, Nüsrət Kəsəməlli, həmçinin Ramiz müəllimin ən böyük şeiri, ən sevdiyim şeiri Bayrağa həsr etdiyi bir şeirdir ki, bu şeiri hər dəfə sevərəkdən həm oxuyuram, həm də ki, tədbirlərdə tez-tez dinləyirik.
Başqa gözəl şairlərimiz də var, amma ki, hal-hazırda yaşayan şairlərimiz var, Vüqar Rahi. Bu yaxınlarda dünyasını dəyişən şairimiz Zəlimxan Yaqub, hansı ki, onun adını Ramiz müəllim bir daha vurğuladı. Bu şairlərin şeirlərini dinləyirəm, ifa etməyə də çalışıram, əlimdən gələn qədər ifa eləyim. Və əlbəttə ki, hər birin oxuduqca da və bir daha anlayıram ki, onların şeirlərində yox. Şeirlərinin hər bir sırasında bir fəlsəfə var. Oxuduqca şeiri bir dəfə oxuyursan, neçə dəfə oxuyursan, hər dəfə oxuyanda da başqa bir şey anlayırsan. Şeiri bir dəfə yox, neçə dəfələrini oxuyanda görürsən ki, xeyr, burada şair biləvasitə sənə başqa bir şey çatdırmaq istəyib. Bu da şairin böyüklüyündən, sənətinin böyüklüyündən irəli gəlir. Bir gülüm var, səndən ötürü saxlaram. Qönçələnib açılmamış gəlimmi? Bu şeirimi yarpaq üstə yazmışam. Dodaqlara sancılmamış gəlimmi? Çox sağ olun, təşəkkür edirik. Ramiz bəy, elə sizinlə davam eləyə verdişimizə. Bəs siz hansı şairləri oxuyursunuz? Birinci, oxunan şeirlər haqqında bir kəlmə deyim. Buyurun, buyurun. Amilin, deməli, şeirləri fikir verdiniz də, o klassik şeir, klassik şairlər var da, klassik şeirlər var da. Bugünkü dövrdə harsa tutaq ki, Ələsgər az oxunur, gənclər az oxunur, tutaq ki, ola bilər, ya Xəstə Qasımı, Abbas Tufarqanlı, Tufarqanlı Abbası, Mövrəs İmanı. Ancaq onları nəinki oxumaq, nəinki adi şeir həsrləmək, nəinki onların üstündə şeir yazmaq, o simlərdə Xəstə Qasımı bir sözü var, deyir, bir simi tərpədən də bizdəndir. Yəni, Amil o simləri tərpətməyi gözəl bacardı, necə? Bir var təcnis, bir var dodaq dəyməz təcnis, bir də var cığalı təcnis. Bu, hər sənətkara nəsib olan bacarı istəyir deyil bu təcnisləri yazmaq. Ələsgər yazıb, Tufarqan Abbas yazıb, Xəstə Qasım yazıb. Aşıqlıq məktəbinin ən böyük şairlərdir. Yəni, onlardan böyük, aşıq deyəndə aşıq Ələsgər nə həndidir, ondan böyük kim var ki? Qazdır məzarımı çeşmə başında, sal sinəm üstündə yol incimənəm. Burada fəlsəfə də var, burada şeir də var, burada nə yoxdur ki? Burada Füzuli də var, Sabir də var burada, hər şey var burada. Yəni, o amil çox sağ ol ki, sən bu təcnisin həm də cığalı, dodaq dəyməzindir, dedin. Bu, böyük bir, bu dövrdə gənclərdən işdiyimə görə mütəssir oldum. Sərmaz Sərvəri mənim də o, özü deyir, şagirdinəm deyir. Nəraldə müəllim o təhrimi düzgün olunmaz, şeir göz qabağında idi. Bu bizim o gəncindəki, o bənd öz şeirində, eləmi? Hə, elə bildim, öz şeirində oxudu, çox yaxşı bəndi. Öz şeirlərində dinləyəcəyik. O yarpaq üstə yazmaq çox gözəl idi o, yarpaq üstə yazmaq. Qaldı ki, mənim ən çox oxuduğum şairlər təbii ki, hər insanın darıxdığı bir an var. Hər insan ömründə, tutaq ki, fərqi yoxdur, günün hansı bir hissəsindəsə darxırsan. Bir gözəl musiqi istədiyin an var, bir gözəl şey istədiyin an var. Harada çıxıb bir çayın səsinə qulaq asıb gəzişmək istədiyin bir an var. Yəni, şeir həm də susmaqdır. Gedə o gözəlliyə baxmağa, elə susursan ki, elə gözəl susursan ki, poeziya yaradır orada. Mənim də o darxdığım anlarda getdiyim ünvanlar çoxdur. Əli Kərimdir, Füzulidir, Məmməd Arazdır, Ramiz Rövşəndir, Məmməd İsmayıldır, Musa Yağubdur. Məsələn, mən bu şairləri eyni gündə oxuya bilmərəm, eyni gündə qulaq asa bilmərəm. Könlümə elə bir ki, birdən Alim Qasımın ifasında Şirvan şikəsi düşür. Artıq mən umuğamdan şikəsindən aldığımı alıram. Mən həmin gün Hacıbaz Hüseynova, İslam Rızayev qulaq asa bilmərəm və ya İslam Rızayevin bir çahargahına qulaq asıram. Bitdi. Bugün mən ürəyimə Əli Kərimin şeirlə poeziya düşür. Əli Kərimin 5-6 şeir oxuyuram. Artıq mən o poeziyadan istədiyim nə istəyirdimsə onu ala bildim. Yəni mən oxuduğum, yəni oxuculuğum bu dərəcədədir, yəni bu müstəvidədir. Təşəkkür edirik. Habil Rızanov, yaradcılığınızda daha çox hansı janrlara müraciət edirsiniz? Az öncə bizim qardaşımız belə bir sualla mənə müraciət edədi. Mən onda da cavabladım. Ümumiyyətlə, şiir
əslində mən şeiri yazanda, şeir yazmağa başlayanda və hal-hazırki dövrdə də şeiri yazdığım anda belə onun heç bir halda janrına, növünə, üslubuna fikir vermirəm. Yəni şeir bayaq bir misal gətirdim, bir təsəvvürün təsadüfən olur. Şeir təsadüf nəticəsində yaranan bir şeydir. Yəni oturub şeir yazım deyə belə bir şey yoxdur. Yəni bunu kimsə bacarmaz. Bəlkə var. Yəni yazılan şeir ola bilər, mətn ola bilər, amma həmin o şey şeir sayılmaz. Təsadüf olur bəzən ki, masanın üstə bir çay dağılır, görürsünüzmü? O su axır. Düpbədüz masanın üstündə, amma su istədiyi tərəfə axır. Yəni bilmək olmur ki, bu hara gedəcək. Şeir bizim üçün, mənim üçün belə bir şeydir ki, şeiri bir başlayanda xəbər tutursan, bir də bitirəndə xəbər tutursan. Elə vaxt olur ki, insan 3 gündən sonra, hətta 3 aydan sonra oturub öz şeirini yenidən oxuyanda deyirsən ki, mən bunu nə tər olub yazmışam. Axı mən hansı ağılla bunu yazmışam? Mən harda idim belə bir şeiri yazmışam? Yəni olur. Bu bəzən günü bu gündə. Həm də şeirlər insanda elə bir təsirat oyadır ki, adam özü öz şeirindən təsirlənir. Adam öz şeirindən nələrsə götürür. Bəzən insan öz şeiri insanın özünə nələrsə öyrədir. Gənclər maraqlıdır. Hansı janrda şeirləri sevirsiniz və yaxud da hansı janrda yazmaq istəyərdiniz şeirlərinizi? Aha, buyurun. Əvvəlcə hər kəs salamlayıram. Buyurun. Mən Qayıbov İsrafil, Pedagoji Universitetin Quba filialında oxuyuram, 3-cü kursda filologiya üzrə. Deməli, tarixə baxanda, nəzər saldıqda müxtəlif sənətkarların müxtəlif mövzulara deməli, nəzər saldığını biz görürük və Azərbaycan deməli, folklorundan tutmuş, yəni aşıq janrından tutmuş, belə söyləsək, indiki, yəni indi də yazırlar, belə söyləsək, aşıq janrını yüksək səviyyə qaldırmaq, o cümlədən gəraylıdır, qoşmadır, təcnis, müxəmməs janrlarında yazmaq, sənətkar, deməli, sənətkarlıqlarını nümayiş etdirmək. İndiki dövrdə də gənc nəslin, mən belə söyləmək istəyərdim ki, gənc nəslin də bundan marağı çox olsa daha yaxşı olar. Mən daha çox Zəlimxan Yağubov, o cümlədən Molla Pənah Vaqifin yazdığına daha çox diqqət yetirirdim. Və Zəlimxan Yağubun Azərbaycan torpağını, hətta əfsanəvi cənnətin də Azərbaycan torpağını əvəz etməyəcəyini belə bir şeir var ki, Ana yurdun hər daşına bələdəm, bulaq varmı bulağına bənziyə? İnanmıram yad ocağı yüz olsa, bir ananın qucağına bənziyə. Gülə bilməz nəsillərin üzünə, quru yerin astarı nə, üzünə. Düz gəzirəm Qarabağın düzünə, dağ gəzirəm şah dağına bənziyə. Zəlim xan, sözünü söylədin mətin, görüşü xoş, ayrılığı çox çətin. Nə həddi var əfsanəvi cənnətin Azərbaycan torpağına bənziyə. Və Azərbaycan şeiri yazmışam. Mən daha çox bunu beşlik şəklində yazmışam. Özüm daha çox qoşma gərəli janrına müraciət edirəm. Amma bunu beşlik şəklində yazmışam. Ərənlər torpağı Cavanşir eli. Yaşın tək qədimdir sənin də adın. Tarixlər qoynundan süzülüb gəldin. Əvəz olunmazım, şöhrətim, şanım. Mənim doğma yurdum, Azərbaycanım. Yada baş əymədin heç bir zaman sən. Tutsa da yolunu, çiskin, duman, çən. Bu dəli könüldə taxt qurmusan sən. Şəhidlik yolunda tökülsün qanım. Sənə qurban canım, Azərbaycanım. Oldun sən müstəqil öz hünərinlə. Tarixə imzanı attın əlinlə. Car çəkdin dünyaya doğma dilinlə. Hər yerdə gərəyim. Mənim ad sanım, sənsən gözəl yurdum, Azərbaycanım. Səninlə alırıq biz bu nəfəsi, sənin gözəlliyin könül həvəsi, ucalsın Qarabağdan, Cabbar, xan səsi, muğamın anası, tarım, kamanım, mənim doğma yurdum, Azərbaycanım. Gözəllik bürüyür get-gedə səni, görür bütün dünya saçan şöləni, igidlər oylağı, ərlər məskəni, Sel olub sabaha daşan ümmanım, mənim abad yurdum Azərbaycanım. Çox sağ olun, təşəkkür edirik sizə, yaradcılığımızda uğurlar arzulayırıq. Sizin nə fikrinizi öyrənək, zəhmət olmasa? Əvvəla hamınızı salamlayıram, mən Fərid Qubalı. Uşaq vaxtlarından elə
Məktəbdə oxuduğum vaxtlardan ədəbiyyata marağım var idi. Xüsusən də Füzulinin əsərlərini oxuyardım. 8-ci sinifdən başladım şeir yazmağa, düzün desəm. Amma ən çox şeirləri şeirlərimi təkmilləşdirdim 10-cu sinifdən. Yəni o yazdığım şeirlərin, necə bölgülərin və s. janrların 10-cu sinifdən düzəltməyə başladım. Əsasən qoşma janrında yazıram, qəzəl yazıram, qitə janrı, beşlik, yəni bu cürə yazıram. Məsələn, qoşma janrında yazdığım bir şeiri oxuyum. Buyurun. Eşqimdə cəfanı görəndən bəri eşqdən bir kəlmə də yaza bilmirəm. Mənim taleyimə kədər yazılıb, mənə yazılanı poza bilmirəm. Mən də ah edərək çəkdim carımı, fələklər eşitdi ahuzarımı, aləmi röyada gördüm yarımı, gördüyüm yuxunu yaza bilmirəm. Mən düşünmürəm eşqlə əli gövhərdi. Mən düşünmürəm eşqlə əli gövhərdi. Eşq məni öldürən iti xəncərdi. Bəxtim yerə düşüb dağılan zərdi. Zəri zərgər kimi düzə bilmirəm. Təşəkkür edirəm. Çox sağ olun, gözəl şeir idi. Ramiz bəy, artıq verilişimizin son dəqiqələridir, son məqamlarıdır. Amma biz istəyərdik siz oxucularınıza və eyni zamanda sizdə oxucularınıza, gənclərimizə tövsiyələrinizi verərdiniz. Buyurun. Şeirin mövzuları vardır. Şeir özü gözəllik deməkdir. Şeir özü sevgi deməkdir. Şeir özü məhəbbətdir. Şeir özü işıqdır. Şeir özü ülviyyətdir. Dünyada nə gözəl söz varsa şeirə aiddir. Ancaq bu şeirin içində bu günləri o əsas gənclərin şeirlərində bir əsas xətt kimi Qarabağ mövzusu olmalıdır. Yəni mən nə istərdim? Şeirlərdə bütün Azərbaycan səslənsin. Dərbəndin içində yıxılan daşlar, bizim başımıza qalxılan daşlar vətən. Göyüşə harayına borçalıyandı, bu dərd ürəkləri parçalıyandı vətən. Oğutmaz nə bulu, nə rizə məni, aparıb asını Təbrizə məni. Vətən, ürəyim dərdlərə meşə torpağı, dərmanı bir ovuc, şüşə torpağı. Vətən, kökündən qaçanlar hər kökə düşər. Ağrısı Bosniya, kərkükə düşər. Vətən, bütün Azərbaycan nəhəng bir ağacdır. Bir budağı kərkükdür, bir budağı borçalıdır, dərbətdir, təbrizdir. Və bugün mən deyərdim ki, ən xəstə iki budağı var qurmaq üzrə. Biri kərkükdə, biri Şuşada. Biri kərkükdə, biri Şuşada. Taliyə bəlli olmayan hələ ki. Düzdür. Mən Şuşaya qayıtmağa əminəm. O günə dəli bir ümidi var. Kərkük də mənimdir. Hətta bayır bucaq türkləri deyirlər. Dünyanın dağında da müsəlman qırılır, qumun üstündə də müsəlman qırılır. Gənclərin ayıqlığı, çevikliyi, cəsurluğu bugün şeirdə öz yerini tutmalıdır və bir hayqırtı orada olmalıdır. Təşəkkür edirik. Habil bəy, sizin də fikirlərinizi öyrənək. Siz də bir gənc olaraq gənc dostlarınıza nə öyrənəklər, nə kimi məsləhətlər vermək istəyərdiniz? Ramiz müəllim vətən barəsində danışdı. Mən gənclərimizə vətən sevgisini başqa bir tərəfdən göstərmək. Çünki hər mövzunun, hər fikrin iki tərəfi olur. Mən gənclərə belə deyərdim ki, istedadlı olmaq yaxşı şeydir. Amma savadlı olmaq möhtəşəm şeydir. Bilikli olmaq, savadlı olmaq. Sizə əmin edirəm, savadlı bir insanın vətəninə, bilikli adamın, gəncin, kadrın vətəninə, millətinə, özünə belə hər kəs ürəklə girişə bilməz. Hətta heç kəs girişməz. Bundan sonraki nəsil, bundan sonraki gənclər çalışsınlar, elmlə məşğul olsunlar, oxusunlar. Sadəcə oxumaq hər şey var. Oxumağın içində hər şey var. Yəni, zərrə-zərrə yığılmaq, toplanmaq, axırda böyüyüb nəyəsə nail ola bilmək üçün hökmən bunun kökündə oxumaq dayanır, elmli olmaq dayanır. Özü də Azərbaycanı təmsilləmək, Habil düz deyir, təmsilləmək gücü elmdən qaynaqlanır. Sən o qədər sənin həm siyasi savadın, həm siz indi mən, Habil çox gözəl deyir, institutda oxuyursunuz, təhsiliniz var, ancaq diplom ayrı şeydir. Düz diplom sənin üçün bir işdə, planda vasitədir.
o diplomun içində bir ton ağırlığında elm olmalıdır. Sən onu nə qədər çox elmisənsə, sən rahatsan da. İkinci, dil çox öyrənin. Dil çox öyrənin. Elə yaşınız ki, dil öyrənən vaxtdır. Nə qədər dil öyrənsiniz, nə qədər siyasi dünyanın dünya görüşü çox olsa, dünyada da prosesləri qavrasanız. Qaldı ki, elmdə hər şey öz yerini tutacaq. Vətəni təmsil etmək üçün nə lazımdır, düz deyir. Başda savad, elm, təhsil və hər gün, hər gün. Ən böyük müqəddəs vərdiş nədir? Hər gün oxumaq, mütəalə edir, mütəalə. Təşəkkür edirik fikirlərinizə görə və eyni zamanda əziz gənclərimiz, gənc şairlərimiz, aşığımız, sizə təşəkkür edirik. Bugünlər gəldiniz, iştirak elədiniz və əziz tamaşaçılarımız, Gənclər Klubunda bugünlük bu qədər, amma mən sonda geyimimə görə təşəkkürümü Türkoğlu kişi geyimlərinə bildirirəm. Odur ki, sizinlə sağollaşırıq, sağ olun, sağlıqla qalın.